Deməli, duty free-dən ətir alınır və sonra anlayırsan ki, sən demək ətri dediklərini deyil, səhv almısan. Səhv ətir götürmüsən. Və geri qayıdırsan, deyirsən ki, mən çox üzr istəyirəm, bayaq ətir aldım. Mən bu ətri yox, başqa ətir almalıydım. Bunu səhv almışam. Mən dəyişmək istəyirəm də. Bunu götürün, o pis ətri götürəcəm mən. Və yaxud da tutaq ki, insansan da, indi almısan, səhv almısan. Deyirsən ki, hə, mən bunu geri qaytarmaq istəyirəm də, səhv almışam. Deməli, oranın işçiləri deyirlər ki, yəni burada Bakıda duty free-nin işçiləri deyirlər ki, qətiyyən mümkün deyil. Siz nə danışırsınız? Ay yo, bilirsiniz onu nə qaytarmaq mümkündür, nə dəyişmək mümkündür. Yəni sənə indi bu lazımdır, lazım deyil, səhv götürmüsən, düz götürmüsən, sən bunu götürməlisən. Ya almısansa biz sistemə vurmuşuq. Yəni çox maraqlıdır. Yəni bu cür situasiya Allaha and olsun ki, mən çox təəccübləndim ki, yəni insan səhv edə bilməzmi? İnsan səhv ala bilməzmi? Və yaxud da dəyişə bilməzmi? Mən bunu küçədən almamışam, kənar yerdən almamışam. Belə sizin duty free-dən almışam. Çek də burdadır. Sadəcə bunu götürün, bunun yerinə o birisini verin. Vəssalam. Yox, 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 qətiyyən mümkün deyil. Ona görə də xəbərdarlıq edirəm, diqqətli olasınız. Duty free-dən Bakıda hava limanında nəsə alsanız çox diqqətli olun. Nə badə sərf edəsiniz. Hətta mən deyərdim ki, 1000 ölçüb bir biçin. Baha, çaşarsınız. Birdən səhv alarsınız. İnanın onu qaytara bilməzsiniz. Yəni mümkün deyil. Belə özü elə bir təpki var ki, ya nə danışırsın, heç cür qaytara bilmərik. Sanki mallarını soxuşdururlar da. Yəni almısan, götürməlisən, qurtardı, geri qaytarma sənə səhv almısan, gedin də o birisini də al. Amma xaricdə olanlar bilirlər, ən azı Türkiyədə olanlar bilirlər ki, mən Türkiyədə hava limanında səhv aldığım vaxt olub, getmişəm, sağ olsunlar iadə ediblər, başqasını götürmüşəm. Və bu o deməkdir ki, bugündən sonra Azərbaycanda hava limanında gərək mən duty free-dən heç nə almayım. Xeyri bunlara verməyim də, xeyri verim başqa ölkəyə. Başqa yol yoxdur. Çünki burada istehlakçı hüquqları deyilən bir şey var.